Berdaröy Hastahanası'nda uşağı üstünde vefat etmiştir. Şafak Hekim işi örtbasta etmek için 27. ay 2022'de vefat etmiş hanımın ölmeyi gizlettirmiş. 2 günden sonra ölü yerlerine tefil vermiştir. Kanalımıza Bərdar rayon sakini Əzamin Mamedov müraciət edərək bildirir ki, onun nümayəndəsi olduğu Cavid Əsədovun həyat yoldaşı Bərdar rayonunda uşaq dünyaya gətirərkən dünyasını dəyişib. O deyir ki, Şəfəq adlı həkim meydi 2 gün gizlədib və daha sonra mərhumun yaxınlarına pul qarşılığında şikayət etməmələrini deyib. Daha ətraflı video sujetdə. Tərtər rayon sakini Əsədov Cavid Vəloğlu etibarnamə üzrə nümayəndəsiyəm. Onun elə danışıq qabiliyyəti olmadığı üçün mən çıxış edirəm. Belə ki, Cavidin həyat yoldaşı mərhum Bərdar rayon xəstəxanasında uşaq üstündə vəfat etmişdir. Lakin uşaq həkimi, Şəfəq həkim işi örtbasta etmək üçün 6-7-2022-ci ildə vəfat etmiş xanımın meyidi gizlətdirmiş, 2 gündən sonra ölü yerlərinə təhvil vermişdir. Və ölü yerlərində təhvil bu məzmuna verilmişdi ki, narahat olma, Şəfəq həkim də gedib qarşı tərəfə 5-6 min, 7 min pul təhvil eləmiş və vermiş ki, siz şikayətçi olma, biz özümüz prokurorlar danışmışıq, oraya ilə də qaydasına qoyacaq Bərdə prokurorunda. Bərdə prokurorunda da iş aparan prokurorun böyük köməkçisi Fərid Xəlilov çox məharətlə, hətta dolayı bir rəy almağa da çox güman ki, nail olub və öz əməllərini örtbasta etməyə çalışır. Fərid Xəlilovun, əgər diqqət yetirsək, onun öz simasına baxsaq, həqiqətən də görür ki, onun psixoloji durum yerində deyil və yaxud da anadan gəlmə xəstədir. Belə bir şəxsiyyətə sağlamlıq arayışı alıb gəlir, prokurorun böyük köməkçisi deyil. Bunlar şəxsi işlər, gözləri bilər, amma sadəcə belə şəxslər gəlib qanunsuz işlər görürlər. Bərdar rayon prokuroru Rəşad İskəndərovun baş prokurorun qəbuluna qabaq mən qəbula çağırdı, getdim. Mən ərizə verdim ki, cənab prezident pandemiya vaxtı bu aylığı, sahibkarlara aylığı pullar kim tərəfindən yeyilir. O da yazdı ki, nəzərəndə Fərid Xəlilov üzə. Rəşad İskəndərov, canın üçü, canım üçün. Fərid Xəlilov heç izahatımı almadı, sən onu rədd qərarı qəbul etdin. Sənin əlində ölmüşün öpbastır etmək nədir ki? Fərid Xəlilovdan bilirsən, Əlbir oğlunuz Mustafa Qalı kəndində 2 nəfər cinayət məsuliyyətinə cəlb elədiniz. Niyə cəlb elədiniz, yaxşı bilirsən. Apellyasiya məhkəməsi sağ olsun ki, gözəl hakimlər ki var, bərhəq verdi. Siz busuz da. Amma cinayət içində vaxta qədər gizləyəsiniz. Rəşad müəllim, siz cavan kadrsınız deyin. Vallahi bu əməl sizə yaraşmır. Allahın da olsun yaraşmır. Dedi cavan kadrlaşma gelsin, cavan kadrlar gelsin. Cavan kadrlar kocaların atasına rəhmət oldu. Bu yaraşmır, bu olmaz adı. Ne ölçümler cemaatin üstüne ki, kim şikayet verirsə, ya muhalifət adlandırılır, hemen yapın üzvüyəm. Və səndən də çox prezidenti dövləti sevirəm. Əgər sən dövləti sevəsi olsan, niyə bu cür oyunlar çıxardı Fərid Xəlilov sənin yanında? Deməli sizin razılığınızdandır. Prezidenti sevəmənə, cənab prezident göstəriş verir və çıxışında deyir ki, ictimai nəzarət olsun və mənə məlumat verirsin. Biz də məlumat veririk, cənab prezident, hörmətli Kamran müəllim, Bərdə rayon prokurorunu ölmüşün örtbastır edir. Xahiş edir, bu işə köməkləri verir, nəzarət edir. Bərdə rayonundan bu işi alın. Xahiş edir, Bərdədən bu işi alın. Bərdə prokurorluğu batır, batır bilmənalı bilir. Mən Yeni Nazirlər Partiyası üzvüyəm. Mən prezidentə dəstəyəm, dəstək olacağım. Qeyd edək ki, kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.